Vaxtınız xeyr olsun İstəhli izləyicilər. Diqqət mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Bu gün paytaxtımızda işə başlayan Qlobal Bakı Forumunda koronavirusla mübarizə çərçivəsində görülən işlərdən də danışıldı. Ümumiyyətlə COVID-19 ilə bağlı hazırda vəziyyət necədir? Mövzunu Təbibinci Departament rəhbəri Yaqud Qarayeva ilə müzakir edəcəyik. Hoş gəlmisiniz studiyamıza. Yaqud xan, hoş gəlmisiniz. Yaqud xan, Azərbaycan o ölkələrdəndir ki, pandemiya başlayandan buna çevik reaksiya verdi və bir sıra tədbirlər həyata keçirildi. Prezident İlham Əliyev bu günkü forumda çıxışında da bildirdi ki, bu istiqamətdə Azərbaycan dünyaya pozitiv nümunə təqdim edə bilib. Geri dönüb arxıya baxsa, hansı məqamlar, hansı müsbət məqamlar qeyd edə bilərik? Birincisi dəvət etdiyiniz üçün təşəkkür eləyirəm və Biz eyni təşəkkür. zamanda ə, prezidentimizin ə, bizim də bir parçası olduğumuz bu böyük bir işə müsbət qiymət verməsi əlbəttə bizim üçün böyük bir stimuldur. Çox böyük bir işlər görülüb və siz çox ə, vacib bir sözü qeyd etdiniz, çevik bir reaksiyanın verilməsi. Ümumdünya Səhiyyə Təşkilatı pandemiyanı mart ayında elan etməsinə baxmayaraq, artıq yanvar ayından başlayaraq Nazirlər Kabineti yanında operativ qərargah yaradıldı fəaliyyət planı təsdiqləndi. Fəaliyyət planı üzrəndən bütün dövlət qurumlarının üzərinə düşən işlər qeyd olundu, çox açıq və aydın. Azərbaycan bu prosesə çox tez başladı və birinci məqsəd ölkəmizə virusun daxil olmasının qarşısını almaq oldu. Orda biz biz bir zaman qazandıq. O zaman çərçivəsində bugünkü görüşdə də qeyd olunduğu kimi biz Ə, hazırlıq işlərini tamamladıq. Bu həm çarpay fondumuzun artırılması, həm tibbi ləvazimatların gətirilməsi. Yəni burada həqiqətən də çox böyük işlər görüldü və bütün ə, dövlət strukturları tərəfindən oldu bu. Bu tək səhiyyənin ə, qaldıracaq bir iş değildi və eyni ə, zamanda da burada xalqın da ə, rolunu biz mütləq qeyd etməliyik. Çünki biz artıq bunu bilirik və başa düşürük ki, sadəcə vəhdət şəklində hərəkət edəndə və hər kəsin ə, o amalı amma bir olanda, yəni nəyisə nail olmaq olur və ona görə də bu gün bəli, biz deyə bilərik ki, biz çox böyük işlər gördük. Yadxan, deyə bilərikmi, artıq çətin günlər arxada qalıb, yəni təhlükə bir qədər sovuşub. Çünki müşahidələrimiz də onu göstərir ki, insanlar sanki rahatlıyıblar. Yəni koronavirusu artıq o dərəcədə ciddi və yaxud dəhşətli qəbul etmirlər. Mən çalışım biraz elmi cəhətdən Bəli. cavab verim, çünki proqnozlaşdırmaq biraz çətindir. Biz hər zaman deyirik ki, infeksiya xəstəliyinin ən gözəl profilaktikası spesifik profilaktika, yəni vaksinasiyadır. Və pandemiya başlayandan da xatırlayırsınızsa, hər zaman biz bunu vurğuluyurduq ki, vaksin olmalıdı, vaksin olmalıdı. Bu gün artıq biz bilirik ki, dünyada bir yox, bir neçə vaksinlər var. Bəli, o onlar yeni preparatlardı. Effektivlikləri fərqlidir. Bu istiqamətdə işlər davam edir. Amma ən azından bir vaksin var və vaksinlərin olması bizə həqiqətən də ümid verir ki, bəli, biz deyə bilərik ki, biz artıq ən çətin dövrləri geridə qoymuşuq. Hı -hı. Ə, Azərbaycan həm də vaksinasiya prosesinə ilk başlayan ölkələrdən biridir və 2 dozanın vurulması baxımından da dünyada ə, irəli yerlərdədir. Hazırda bax bu proses barədə istərdim sizdən soruşum. Bu proses hazırda necə gedir? Yeterli hesab edirsinizmi? Lecəmin insan vaksin olunub indiyənə qədər. Ə, bu da çox böyük bir işin nəticəsidir. Məxususan bunu da qeyd etmək istəyirəm. Hələ 2020-ci ilin sentyabr ayında Tam heç bir vaksin preparatı təsdiq olunmamışdan qabaq hələ biz sadəcə vaksin namizədlərindən danışanda Azərbaycan bil ölkə olaraq həm iki tərəfli, həm çox tərəfli vaksinlərlə əlaqəli danışıqlara qoşuldu. Bu həm riskli idi, amma həm də çox doğru və vaxtında qəbul olunmuş bir qərar idi. Və biz həqiqətən də ilk ölkələrin sırasında olduq ki, vaksinasiya prosesinə yanvar ayının 18-də biz başladıq. Mən səmimi deyirəm, mənim özüm üçün bu bəli bu çərçivədə aparılan işlər çox çətin gəlirdi və mən həqiqətən təsəvvür etmirdim. Çünki heç vaxt Azərbaycanında və ya hansısa başqa bir ölkələrdə bu cür çə, böyük bir çərçivəli vaksinasiya proqramları aparılmamışdı Hı -hı. və bu gün biz artıq 9 milyondan çox doza vaksin istifadə etmişik və ölkəmizin artıq 50%-na yaxın yəni məqsəd Ə, əhalimizin ə, vaksinasiyasına Əl. nail olmuşuq 2 doza ilə çox böyük işlər görülüb və hal-hazırda da bu işlər artıq Bəlkə də bizim üçün daha rahat davam edir. Biz artıq bu işlərə çox normal gündəlik bir işimiz kimi baxırıq. Yoxsa amma bütün bunlara baxmayaraq hələ də vaksinasiyadan bir qədər çəkinən, bəlkə də ona inanmayanlar aramızda qalmaqdadır. Siz bunun səbəbini nə ilə izah edirsiniz? Yəni insanlarda bayaq qeyd etdiyim kimi bir rahatlıq mı var, yoxsa peyvəndin onlara hər hansı bir yan təsirləri olacağı düşüncəsimi? Ə bilirsiz, biz 21-ci əsrdə yaşayırıq və bu texnologiyalar ə, zamanıdır. Bunun müsbət və mənfi təsirləri də var. Hal-hazırda informasiya əldə etmək çox rahatdır. Əslində bu bizim üçün çox müsbətdir, çünki biz bir ə, elmi ə, həkim kimi bilirik ki, əvvəllər bir informasiyanı əldə etmək üçün saatlarla və bəzən günlərlə kitabxanalarda zaman Bəli. keçirdirdik. İndi biz çox asanlıqla bu informasiyanı ə, mobil telefon vasitəsilə belə əldə edirik, amma bunun mənfi həttləri də var ki, hər hansı bir informasiya çox kiçik zaman ə, çərçivəsində bütün dünyaya yayılır. Mən insanları burada ə, başa düşürəm, çünki həddindən artıq çox informasiya daxil olur. Ə, burada onlar ə, həkim deyillər, yetişbişçiləri deyillər. Onlar çətinlik çəkirlər bu doğru və yanlış informasiyaları aid etmək üçün. Burada bizim üzərimizə çox böyük iş düşür və sizlərə də biz təşəkkür edirik ki, biz sizin vasitənizlə çalışırıq ə, insanlarımız da doğru informasiyaları çatdıraq. Əlbəttə vaksindən qorxmaq lazım deyil. Vaksinlər bu günə qədər bəşəriyyəti bir çox yoluxucu xəstəliklərdən xilas ediblər. Bir çox ölüm və itki, itkinin qarşısını alıblar ki, onu biz bu gün sadəcə unutmuşuq. Yaxı ki Birinci və ikinci doza vaksin ətrafında söhbət bitməmiş, üçüncü doza və artıq hətta dördüncü doza barədə, e, yəni məlumatlar səslənir. E, gəlin hər ikisinə ayrı-ayrılıqda nəzər salaq. Üçüncü dozanın vurulması hər kəsə mütləqdimi? Bugünkü gündə biz üçüncü dozanı tövsiyə edirik. Əvvəl hər kəs ilk növbədə bəli hər kəsə tövsiyə edirik. Hı hı. Amma ilk növbədə daha ciddi bir həkim kimi, bir tibb işçisi kimi tövsiyə edirik risk qrupları dediklərimiz qruplara. Birinci növbədə bu həkimlərdir. Çünki yenə də tibb işçiləridir. Çünki yenə də qarşıdan gələn mövsümdə Respirator xəstəliklər artacaq. Bu normaldır. Biz bunu gözləyirik. Və yenə də xəstələr hara üz tutacaq? Tibb müəssisələrinə üz tutacaq. Yəni həkim və tibb işçiləri daha çox məruz qalacaq virusla təmasa. Əlbəttə maska taxılır, əlcəkdən istifadə olunur, əl dezinfeksiyası, amma bunlar hamısı bilirik ki, yetərli deyil virusdan qorunmaq üçün. Tibb işçiləri birincili olaraq vaksinatsiyalı olmalıdır. Burada kiçik bir şeyi xatırlatmaq istəyirəm. Bütün dünyada bütün tibbişçiləri e, payız mövsümündə mütləq qripə qarşı e, peyvənd olunurlar. Hı -hı. Bu dünyada qəbul olunmuş bir fakt olduğu üçün b ə, o ölkələr də bunu normal qəbul edir. Bizdə biraz bu proseslər əvvəldən e, həyata keçirilmədiyi üçün e, belə kütləvi şəkildə biz biraz bu prosesləri çətin e, qəbul edirik, amma bu normaldır. Mövsüm gəlirsə xəstəliyə qarşı peyvənd olunur. Və hal-hazırda biz əgər 3-cü dozadan danışırıqsa, yenə də biz bunu izah etdik. Yanvar ayından vaksinasiya başlamışıq. Artıq 6 aydan çox müddət keçib. O vaxtı vaksin vurulan adamlara dünyada aparılan araşdırmalar göstərdi ki, biz də gözləyirdik. Məlumatları gözləyirdi göstərdi ki 6 aydan sonra qoruma azalır, azalmağa başlayır və o insanlar arasında xəstələnmələr qeydə alınmağa başladı. Xəstələnmə qeydə alında da kimdəsə yüngül, kimdəsə artıq yenə də ağır formada müşahidə oluna bilər deyə bütün ölkələrdə 3-cü dozaların tövsiyələri qeyd olundu. Biz də yenə də deyirəm tibbi işçilərinə xroniki xəstəlikləri olan insanlara, yaşı 65-dən yuxarı olan insanlara, bir də bəzi insanlar var ki, onlar özləri bilirlər, onlar mütəmadi olaraq anticitislərini baxdırırlar və baxmayaraq ki, gənclər və bəlkə də heç bir problemləri yoxdur, amma özləri bizə müraciət edir ki, məndə anticitim təyin olunmadı, doktor və yaxud da sürətli şəkildə azaldı. Məsələn, bir ay bundan qabaq var idi, Əm. indi tamamilə azalır. Əlbəttə biz onlara tövsiyə eləyirik. Eyni zamanda da mən yenə vurğulayıram. Məsələn, mən özüm də 3-cü dozanı vurdurmuşam. Kimsə istəyir özünü qorumaq üçün, yəni qarşıdan qış gəlir və o vurdurmaq istəyirsə, hər kəs vurdura bilər. Hə. Yəqin ki, hər halda bu qərar ondan sonra qəbul olundu. Çünki çünki bir neçə ay bundan əvvəl 3-cü dozanın heç də mütləq olmadığı bildirilmişdi. Hər halda bu peyvənd olunan insanlar arasında ölüm halları olduqdan sonra bu qərar verildi ki, artıq 3-cü doziyaya da ehtiyac var deyilmə. Yox, peyvənd olunan insanların arasında ölümlər bizdə o qədər də yüksək deyil. Bizim statistikamız əslində çox yaxşıdır. Ə, yenə deyirəm, ə, Tək sadəcə ölümdən söhbət getmir. Hı -hı. Qospitalizasiya özü də bu dəqiqə bizim ölkəmiz üçün çox böyük bir vacib bir amildir. Yəni əlbəttə belə deyək, hər kəs xəstələnir, amma ölməyəcək. Xəstəxanaya yenə də qospitalizasiya artacaqsa, o səhiyyə xidmətinə böyük bir ə, yenə də ə, təzik göstərəcək, səhiyyə xidmətində çətinlik yaradacaq. Və gəlin unutmayaq ki, biz ə, vaksindən nəyə görəsə çəkinirik. 3-cü doza bizə nə sə verə ə, belə deyək edə, edə bilər düşünürük, amma xəstəlik bizə nə edir? Onu, Onu düşünmürük. Yəni mən şəxsən özüm bir çox insanlar tanıyıram ki, onlar xəstəliyi keçirdiblər. Bəli, ə, həkimlərimizin köməyi ilə sağalıblar, amma reabilitasiya dövrü çox uzun çəkir və Tam reabilitasiya olublar demək olmaz. Hı -hı. Bəs 4-cü doza, artıq ümumiyyətlə 3-cü dozanı vurduranlar hazırda kifayət qədərdimi? Yəni siz qeyd etdiniz ki, risk qrupunda olanlar bunu vurdurmalıdır. Yaşlı insanlar, tibb işçiləri, yəni artıq bu proses gedir hər halda. Nə, nə dərəcədə maraqlı barıq? Məncə çox yaxşı gedir. Hı -hı. Mən qeyd etmək istəyirəm və yenə də təşəkkür etmək istəyirəm. Əhalimiz çox yaxşı cəlb olunur 3-cü dozaya. Çünki artıq onlar vaksin nın mən düşünürəm mənim fikrimdir vaksinin e, təsirini hiss eləyirlər. Hər kəs hiss eləyir ətrafında çox insanlar var ki, 2 doza vaksindən sonra yoluxurlar. Biz demirik ki, yoluxmurlar, amma evlərində hətta inandırım sizi ki, Bizim əvvəllər qrip dediyimiz xəstəlikdən də çox yüngül. Yəni biz qrip xəstəliyində də görürdük həm yüksək qızdırma, həm uzun müddətli öskürək. Bunlar hamsa olurdu. Amma hal-hazırda məsələn, vaksin vurdurmuş şəxslər arasında ə, koronavirus xəstəliyi çox yüngül simptomlarla keçir və vətəndaşlarımız bunu görürlər. Həm o vaksinə vurdurub və 2 dozadan sonra ciddi əks təsirlər görməyib. Ona görə çox rahat da müraciət edirlər. Hətta mən deyərdim ki, tələbat var, çoxdur. Artıq dəməri inam da artdı. 400 minə yaxın səf eləmirəmsə, yəni rəqəmdə yanlışlığım ola bilər, çünki bu rəqəm daim dəyişir. E Artıq biz vurmuşuq Hı -hı. bu dozanı. Yaxı ki artıq 4-cü dozada gündəmdədir. Ümumiyyətlə insanlarda da belə bir fikir formalaşır ki, bu illərlə davam edə bilərmi? Yəni 4-cü, 5-ci, 6-cı, 7-ci doza. Necə düşünürsüz? E, yenə deyirəm, burada proqnoz etmək biraz çətindir, çünki bu yeni bir virus xəstəliyi idi. Biz ancaq nə edə bilərik? Bir analogiya qura bilərik. Məsələn, biz bu virusa ən yaxın olaraq hər zaman influensa viruslarını gətiririk struktur olaraq, yəni qrip virusu nalı influensa viruslarını vaxtı ilə bilirsiniz ki, ispan qripi dediyimiz qripin pandemiyası dövründə çox fərqli rəqəmlər səslənir. Avropada da, bütün dünyada da 50 milyon, 100 milyon belə bir rəqəmlər qeyd olunur ədəbiyyatda ki, ölümə səbəb olub bu virus. Tədricən virusla insanın arasında belə bir yaşam formalaşır. İnsanlar xəstələndikcə virusa qarşı bir immunitet qazanırlar. Amma burada da vaksin vaksin nəticəsində də biz immunitet qazanmadan danışırıqsa, vaxt keçdikcə belə bir proqnozlar var ki, necə ki virus influensa virusu qripə görə hal-hazırda peyvənd var və hər il o peyvənd tətbiq olunur. Bu tövsiyə xarakteri daşıyır, risk qruplarına vurulur. Mən bayaq yenə qeyd etdim. Dünyada bu çox qəbul olunmuş bir praktikadır və hətta CCI standartları dediyim standartda bir əsas tələblərdən biridir ki, bütün tibb işçiləri mövsümdən qabaq qripə qarşı peyvənd olunmalıdır. Hı -hı. Eyni zamanda koronavirusa qarşı da, yəni yenə deyirəm, bu sadəcə bir fikir, bir analogiyadır, vaxt ilə daha az, yəni daha uzun intervallarla İldə bir dəfə risk qruplarına sadəcə hı -hı. bu şəkildə davam, davam etməsi et, ola bilər. Yaqub yəni. e, yəni, xan çox səssənən suallardan birini ünvanlamaq istəyirəm. Əslində insanları peyvənddən bir qədər qorxudan səbəb odur ki, peyvənd hər hansı bir yan təsir yarada bilər. Məndə hər hansı bir xəstəlik yaradar və ya xot gənc ailələr bundan daha çox çəkinirlər ki, bu sonsuzluğa səbəb ola bilər. Hamilə qadınlar çəkinir ki, bu uşağın tələf olmasına gətirib çıxara bilər. Bu iddialar nə dərəcədə əsaslıdır? İstərsən bax siz dilinizdən bunu eşidək ümiyyətlə vaksinin hər hansı bir yan təsir ola bilərmi deyək ki sonsuzluğa səbəb ola bilərmi və yaxud hamilə qadına mənfi təsir göstərə bilərmi hər bir dərman preparatının yan təsiri ola bilər. Biz həkimlər bu yan təsirləri və yaxud istifadəçilər hardan öyrənirik? Bu dərman preparatının istifadə qaydalarından, hər bir preparatın içində bu olur və bunun məsuliyyətini istehsalçı şirkət daşıyır. Bugünkü gündə istifadə olunan vaksin preparatlarının hər birində Yan təsir olaraq və ya əks göstəriş olaraq sadəcə bu preparatın tərkibində olan maddələrə olan allergik reaksiyadır. Mən bunu yenə dəfələrlə vurğulamaq istəyirəm. Çox insanlar müraciət edir ki, mənim ə, hansısa qidaya allergiyam var və ya xud toza allergiyam var. Doktor, mən belə oluram. Yəni bilirsiniz, bu əlaqəli deyil. Biz əgər ə, ə, sadə dillə deyək, bir qida məhsuluna allergiyamız varsa, o deməkdir ki, başqa qidanı da biz qəbul edə bilmirik. Hı -hı. Eyni e, məsələdə bu şey vaksindədir. O ki qaldı əks təsirinə, əks təsir də yenə də ən çox bizim qorxduğumuz və ya gözlədiyimiz, hansına ki biz hazırlaşıırıq, bütün məntəqələrimizdə mütləq olaraq o ilk yardım çantaları olur. Bu da yenə e, allergik reaksiyanla əlaqəlidir ki, orada kəskin bir allergik reaksiya ola bilər. Əgər birinci dəfə siz bu dərman e, vaksinə qəbul etdiniz və sizdə heç bir yarım saat içində ciddi allergik reaksiya olmadısa, deməli bu dərman preparatı sizə çıta allergiya vermir. Yəni 2-ci, 3-cü dozalarda rahat qəbul edə bilərsiniz. Başqa heç bir yan təsiri bunun yoxdur allergiyadan başqa. O ki qaldı, o hamiləlik, süd vermək və yaxud ailə quraq, uşaq sahibi olmaq bu barədə heç bir məlumatlar ədəbiyyatda yoxdur. Bunun heç bir əsası da yoxdur. Sadəcə nəyə görə biz bunu pilləli şəkildə? Mən bilirəm çox vətəndaşlar mənə də sual verir ki, siz əvvəl deyirdiniz olmaz, indi deyirsiniz ki, onlar Bu yenə deyirəm, bunlar yeni preparatlardır və bunun istehsalçı tərəfindən qeyd olunmuşdu ki, məsələn, hamilələrdə hələ istifadəs məlumatı azdır. Yəni bu onların məsuliyyətidir. Bunlar bunu mütləq qeyd etməydilər. Amma o gündən bu günə 6-7 aydan çox müddət Hı -hı. keçib və hər gün Biz yeni məlumatlar rastlaşırıq, onlar oxuyuruq və inandırım sizə ki, heç kim narahat olmasın, biz çox ehtiyatla yanaşırıq bu məlumatlara. Dəfələrlə hər birinin üzərindən keçiririk bütün tövsiyələrin. Yaxı xan, indi hazırda Azərbaycanında orta məktəblərdə şagirdlər arasında yoluxma halları çoxalıb və valideynləri də təbii ki, bu hal narahat etməyə bilməz. Ümumdünya səhiyyə təşkilatı məktəb yaşlı uşaqlara Pfizer vaksininin vurulmasını tövsiyə edir. Bu bunun səbəbini istərdim sizdən eşidək və valideynləri də narahat edən səbəb odur ki, vaksin ümumiyyətlə uşaqlara nə dərəcədə mənfi təsir göstərə bilər. Əslində yenə də qayıdıram dediyim məsələyə. Biz vaksinin istifadə qaydasına əsasən hərəkət edirik, Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən. Pfizer vaksini artıq onun istifadə qaydasında da qeyd olunub ki, 12 yaşından yuxarı uşaqlara bu istifadə oluna bilər. Amma yenə də mən deyirəm, bildiyiniz kimi biz hələ öz ölkəmizdə bunu geniş istifadəyə verməmişik. Hı -hı. Sadəcə burda başqa bir məqsəd var. Necə ki, böyüklərdə Bəzi xəstə xronik xəstəliklərdə bu xəstəliyin gedişatı çox ağır olur və risklidir. Eyni zamanda da biz artıq diqqət eləyirik ki, bəzi bizim xroniki xəstəlikləri olan uşaqlarımızda artıq çəkili, məsələn, uşaqlarımızda bu xəstəlik daha ağır keçir. Və mən xüsusən bunu qeyd etmək istəyirəm. Bu qərarlar əsassız qəbul olunmur. Müraciətlər var. Plus siz hər bir vətəndaş situasiya öz tərəfindən baxır, amma biz böyük bir xalqıq və bizə müraciətlər olunurdu ki, niyə məsələn xarici ölkədə bu xəstəliyi olan uşaqlara vaksin vurulur, amma siz icazə etmirsiniz valideynlər tərəfindən. Ona görə də bizdə də bu çox düşünüldü, çox müzakirə olundu və hələlik bu istiqamətdə qərar verildi ki, əgər valideynlər özləri bunu istəyirlərsə, dərk eliyirlər ki, bu uşaqlarına lazımdır. Bunun həssisə tibbi əsası var. Burada bir risk faktorları var. O zaman bunu və yenə deyirəm bu sadəcə əsasız bir qərar deyil bu Pfizer vaksininin istehsalçısı buna icazə verir Hı -hı. məsələn bu gün bizdə çox geniş istifadə olunan Sinovac vaksininin istifadəçisində hələ qaydada bu qeyd olunmuyor amma araşdırma nəticələrində artıq var Hiçində bu uşaqlara vurulur. Amma qaydasına, istifadə qaydasına hələ qeyd eləmiyiblər. Ona görə də biz hələ bunu müzakirə etmirik. Yaxşı, hamı ya, uşaqlardan danışmışkən məktəblərdə bayaq da qeyd etdiyim kimi yoluxma sayı çoxalıb və valideynləri narahat etməyə bilməz. Necə düşünürsüz indiki hal, yəni məktəblərdəki indiki hal nə dərəcədə təhlükəlidir və məktəblərin yenidən onlayn tədris formasına keçməsinə gətirib çıxara bilərmi? Ə bilirsiz, hər il məktəblər açılanda və ümumiyyətlə bunu bütün valideynlər bilir və həkimlər də bilir ki, uşaqlar kollektiva cəlb olunanda bütün uşaq infeksion xəstəlikləri bütün respirator virus xəstəlikləri bunlar mütləq sürətlə artır. Bu normaldır. Uşaqlar evlərdə qalırlar, evlərdən çıxıb bir-birinə təmasda düşəndə De. bu xəstəliyin artması gözləniləndi. Yəni bugünkü gündə bu ə, normaldır və biz bilirik ki, uşaqları, xüsusən də az yaşlı uşaqları maskada uzun müddət saxlamaq, bir-birindən məsafəli saxlamaq bu mümkün deyil. Mən düşünürəm ki, biz bunu hal-hazırda idarə etdiyimiz kimi hələ idarə edə bilərik və nəzarətdə saxlaya bilərik. Sanitariya epidemioloji xidmət çox ciddi şəkildə nəzarət edir. Ehtiyac olan halda bilirsiz, dəstəklər dayandırılır. Karantin müddəti bitir, yenidən başlayır. Biz hər zaman deyirik ki, biz bu xəstəliklə yaşamağa öyrənməliyik. Hı -hı. Nə vaxta qədər biz tam qapalı və uşaqlarımızı təhsilsiz saxlaya bilərik. Biz Hı -hı. bir yolunu tapmalıyıq artıq Hı -hı. bunun. Bugünkü gündə məncə idarə edirik, gələcəkdə ehtiyac olarsa fərqli bir qərarlar qəbul olunacaq yəqin ki. Yarxam Ümumdünya Səhiyyə Təşkilatı koronavirusun yeni dalğası ilə bağlı xəbərdarlıq edib və dekabrda vəziyyətin daha da pisləşəcəyi bildirilib. Necə düşünürsüz? Yenidən təhlükəli vəziyyət yaranacaq mı? biz bunu düşünmək yox bunun qarşısını almağın bu dəqiqə e, yəni çalışırıq Hı -hı. və yenə də qaydıran bizim o booster dozaya. Bax siz dediniz nəyə görə birdən bu gündəmə Hı -hı. gəldi? Bax bu xəbərlərə görə bu e, belə deyək gözlədiyimiz artış ola bilər və biz yenidən e, baxın xəstəlikdən qorunmanın yolları dəyişmir həm maska taxın, əlinizi dezinfeksiya edin, Həli. məsafə saxlayın. Bilirsiniz ki, bu bax təşkilat içindəmi deyim, kafe-restoranda mı deyim, kinoteatrda mı deyim, bu mümkün deyil. Hı -hı. Yəni ya biz düşünməliyik ki, keçən ilki qışa qayıtmalıyıq, ya da biz başqa bir yol axtarmalıyıq. Biz də burada daha ə, elmi bir hazırlıq, immunitetimizi gücləndirək. Bu gün boosterları vuraq ki, dekabrda Biz qapanmalara getmək məcburiyyətində qalmıraq. Mən bu şəkildə baxıram buna. Nə olacaqsa olsun, biz özümüzü qoruyaq. Olacaq ya olmayacaq, biz immunitetimizi gücləndirək. E, qapanmalar demişkən, Yadxan, təbii ki, indi hər kəsi düşündürən məsələ həm də budur. Yenidən qapanmaya gedələ bilərmi? Mən yəni düşünün... vəziyyət təbii ki daha pisləşərsə, belə deyək. Yəni belə bugünkünə baxaq. Bu gün hə. bizdə məsələn 2000-in üzərinə yoluxmalar var. Hı -hı. Amma bir vaxt var idi ki, biz 200 yoluxmasında ciddi qapanmalara getmişdik. Hə. Burda əlbəttə bunun arxasında sadəcə vaksinasiya yox, həm eyni zamanda bizim çarpay fondumuzun artırılması, bizim həkimlərimizin artıq daha səriştəli bu işə yanaşması, bizim maddi xəstəxanalarımızın maddi-texniki bazalarının gücləndirilməsi bütün bu işlər durur. Amma əlbəttə ən böyük rol burada vaksinatsiyadadır. Yenə qeyd edirəm, yoluxma sayının içində bu xəstəliyi çox yüngül Evdə sadəcə e, nəticəsi pozitiv çıxan insanlar var və onun da bizim üçün, cəmiyyət üçün və yaxud xəstəxananın iş yükü üçün heç bir mənfi təsiri yoxdur. Gecə tamaşında istəyirəm tamaşaçılarımıza, izləyicilərimizə bir tövsiyələr verəsiz. Çünki ə, koronavirus olmasa belə bilirik ki, payız qış aylarında respirator xəstəliklər yayılır. Adi qrip indi bilirsiniz ki, çox yayılıb. Nə edək ki, bu xəstəlikdən qaçaq, adi qripdən hətta və nə edək ki, immunitetimizi bir qədər yüksəldək. Bir həkim kimi tövsiyə verirəm. Mən bir ürəyimdə, ürəyimdə olan bir sözü demək istəyirəm. Gəlin tövsiyələrə əməl eləyək. Gəlin düşünməyək ki, bizi burada polis yoxlamırsa, biz maskadan istifadə etməyək. E, mən özüm də çox sevirəm e, bəzi, belə deyim, konsert proqramlarına qatılmağı və ya kinoya getməyi. Çox şadam ki, artıq biz bunu edə bilərik və müşahidələrimi deyirəm ki, çox vaxtı vətəndaşlarımız maskalarını aşağı çəkillər, özlərini rahat hiss edirlər, olsun tək rahatlıq olsun, Hı -hı. amma qarşıdan qış gəlir. Və inandırım sizə ki, hər bir insan özündə biraz narahatçılıq hiss edən kimi koronavirusdımı sualı ilə üzləşir. Bəli, ola bilər bu adi qrip olsun. Amma siz yenidən test verməlisiniz, siz narahatçılıq keçirdəcəksiniz, siz bir neçə o testin cavabı çıxana qədər nə qədər əsəb keçirdəcəksiniz. Gəlin bunu eləməyək. Özümüzü bütün respirator xəstəliklərdən qoruyaq. Maskamızı istifadə eləyək, əlimizi tez-tez yuvaq, dezinfeksiya eləyək və hər şey yaxşı olar. İnşallah. Təşəkkür edirəm sizə Yalçın xam. Çox sağ olun gəldiniz studiyamıza və maraqlı söhbət etdik. Bir sıra məqamlara aydınlıq gətirdiniz. İştirakçılar, diqqət mərkəzinin qonağı, Təbibin departament rəhbəri Yaqud Qarayev idi. Biz onunla COVID-19 əleyhinə aparılan mübarizə tədbirlərindən, ümumiyyətlə, vaksinasiya prosesindən, hazırki vəziyyətdən danışdıq. Proqramın digər sahibiqızının təqdimatında baxdız. Növbəti diqqət mərkəzi saat 21:35-də həmkarım Murad Hüseynovun təqdimatında olacaq. Bizi izlədiyiniz üçün təşəkkürlər.